Özür istəyirəm, Vladimir Vladimirovich. Olar mən bir kiçik replika deyim. Azərbaycanın prezidenti öz çıxışında belə bir ifadədən istifadə etdi. Bu ifadə son illər ərzində ərazi Ermənistana qarşı ərazi iddialarını irəli sürmək üçün istifadə olunub. Bu ifadə və bu ifadə 3 tərəfli bəyannamənin söhbət 2020-ci ilin 9 noyabr tarixli bəyannaməsindən gedir. Bu bəyannamənin 9-cu bəndindən söhbət gedir. Bu bəyanatda bir dəhliz haqqında söhbət gedir. Laçın dəhlizi haqqında. Hansı ki Rusiya sülh məramlarının nəzarət altında olmalıydı. Amma təəssüflə qeyd etməliyəm ki o qeyri-qanuni olaraq Azərbaycan tərəfindən bağlanmışdı, bloklanmışdı. O biri tərəfdən Ermənistan Respublikasının bütün nəqliyyat, iqtisadi əlaqələrin regionda açılması ilə bağlı hazırlığını ifadə etmək istəyirəm və Ermənistan ərazisindən keçən bütün kommunikasiyaları biz buna Ermənistan kəsişməsi deyirik, yol kəsişməsi deyirik və regional kommunikasiyaların açılması suverenlik çərçivəsində və yəni hansı ölkələrdən o keçəcəksə, həmin ölkələrin suverenliyi və aidiyyatı yurisdiksiyası üzərindən. Mən o kommunikasiya, o nəqliyyat əlaqələrindən danışıram ki, hansılar ki, həmin o 2020-ci ilin 9 noyabr tarixli bəyanatının 9-cu bəndində qeyd olunub. Eyni zamanda 2021-ci ilin 11 yanvarı tarixli bəyanatında yer almışdır. Çox sağ olun. Mən Prezident Əliyevin çıxışında eşitdiyimdən xatırlayıram ki, o dedi ki, elə şərait də yaradılır. Onun üçün ki, sərhədlər razılaşmalarla, sazişlərlə təsdiqlənmiş sərhədlər hələ 91-ci ildən qəbul olmuş sazişlərdən söhbət gedir. Bu şərait imkan verir ki, Azərbaycan və Ermənistan arasında lazım olan razılaşmalara gəlmə mümkün olsun. Bura eyni zamanda nəqliyyat dəhlizlərinin açılması da daxildir. Mən çox şadam bunu işitməyə ki, Ermənistan şansı dedi ki, o da bu istiqamətdə müsbət düşünür və düşünürəm ki, üç tərəfli görüşümüzdə bütün bu məsələləri müzakirə edə biləcək və ümid edirəm ki, biz bu məsələləri razılaşdıra biləcəyik. Yəni, həm Azərbaycanın, həm də Ermənistanın, ümumiyyətlə, bütün regionun iqtisadi maraqları çərçivəsində. Düşünürəm ki, üç tərəfli formatda imkanımız olacaq ki, bütün bu məsələləri təfərrüatlı şəkildə müzakirə edək. Əlbəttə ki, mən burada diskussiyalar açmaq istəmirəm, amma həçənd bizim Ermənistana qarşı ərazi iddiaların olması səsləndi. Demək istəyirəm ki, belə iddialarımız yoxdur. Oradan da çox zəngin fantaziya malik olmalısan ki, mənim sözlərimdə bu ifadələri tapasan. Mən o dəhli sözündən istifadə etdim və bu sözü, dəhli sözünü şimal-cənub dəhlizinə də istifadə etdim. Eyni zamanda şərq-qərb dəhlizinə də eyni dəhliz sözündən istifadə etmişdim. Dəhliz sözü heç kimin ərazisinə bahis olmaq kimi niyyəti özündə etva etmir. Düşünürəm ki, beynəlxalq terminologiyada bu söz istifadə olunursa, o sözdə həmin o Ermənistan başnazirinin qoyduğu o mənanı hər halda daxil etməyiblər. Və düşünürəm ki, Vadim Ayıcı dediyi kimi, bugün oradan da sülh sazişinin imzalanması üçün şərait var və nəzərə alaraq ki, onu da nəzərə alaraq ki, Ermənistan Qarabağı Azərbaycanın bir hissəsi kimi artıq tanımışdır.